Salam əziz məktəblilər. Hər həftə olduğu kimi bu həftə də hazır cavablar verilişi öz hazır cavab dostları ilə sizin görüşünüzə gəlir. Təbii ki, bu intellektual verilişdir. 3 mərhələ və 5 bölümdən ibarətdir. Bu veriliş Azərbaycan Televiziyası və Bakı Şəhər üzrə Təhsil İdarəsinin birgə layihəsidir. Burada müxtəlif məktəblər təmsil edən 4 komanda yarışacaq. Birinci mərhələdə 1-ci və 2-ci, 2-ci mərhələdə 3-cü və 4-cü komandalar görüşür. 3-cü mərhələdə isə 1-ci və 2-ci mərhələnin qalibləri yarışacaqlar. O ki, qaldı sonuncu final mərhələsinə, orada qalib gələn komandanın üzvləri tək-tək yarışacaq. İndi isə gəlin yarışın şərtləri ilə tanış olmasından əvvəl məktəbləri studiyamıza dəvət edək. 162 nömrəli tam orta məktəbin şagirdləri buyursunlar. Xoş gəlmişsiniz dostlar. Necəsiniz? Həyəcanlısınız? Rəqiblərinizi dəvət edək. 232 nömrəli tam orta məktəbin şagirdləri buyursunlar. Siz də xoş gəlmişsiniz. Yaxından tanış olaq. 162 nömrəli tam orta məktəbdən Aysu, Vəliş və Zeynəb. Xoş gəlmişsiniz. 232 nömrəli tam orta məktəb Aygül, İbrahim və Aysu. Hər birinizə uğurlar arz edirik dostlar. Nəzərinizə çatdıraq ki, sualları qarşınızdakı monitorlardan izləyə biləcəksiniz. Bölümlərə keçmək üçün sizə bir sual səsləndirəcək. Bu sualın heç bir cavab variantı olmayacaq. Sual səsləndirildikdən sonra vaxt getdi deyiləcək və ondan sonra qarşınızdakı zəngi basa bilərsiniz. Təbii ki, sualın cavabını bilirsinizsə. Zəngi basacaqsınız, doğru cavab verən komanda bölüm seçmə hüququ qazanacaq və bölümü seçdikdən sonra bölümə aid 3 sual səsləndirəcəyik. Sualları da yenidə deyirik, monitordan izləyə biləcəksiniz. Amma sual səsləndikdən sonra yalnız vaxt getdi deyildikdən sonra zəngi basmaq olar. Kim bu qaydalara əməl etməsə, komandası da xal qazana bilməyəcək. Elə yeri gəlmişkən deyim ki, bölümü seçən komanda suallara doğru cavab verərsə 2 xal qazanacaq, yanlış cavab verərsə, digər komanda suala doğru cavab verərsə 1 xal qazanacaq və sonda bu xallar toplanacaq. Aydındır? Hazırsız? Elə isə keçid alırıq 1-ci mərhələyə. 1-ci mərhələdəyik. Bölmə keçmək üçün bir sual səsləndiririk. Bir daha qeyd edirəm, bu sualın heç bir cavab variantı yoxdur. Yalnız vaxt getdi deyildikdən sonra zəngi basacaqsınız. Hazırsınız? Elə isə sual belədir. Yüz eşitməkdənsə atalar sözünü tamamlayın. Vaxt getdi. Buyurun. Bir görmək yaxşıdır. Yüz eşitməkdənsə bir görmək yaxşıdır. Alqışlayaq dostları. Afərin sizə. Diqqət monitora. Bölüm seçmək hüququ sizdədir. Dil və ədəbiyyat. Dil və ədəbiyyat bölümü ilə oyuna başlayırıq. Dil və ədəbiyyat bölümünün sualı belədir. İsmin hansı halında işlənən söz xəbər ola bilmir? A. Çıxışlıq, B. Təsirlik, C. Yönlük, D. Yiyəlik. Vaxt getdi. Buyurun. A. A. Çıxışlıq. Yanlış cavabdır. Buyurun. D. Yiyəlik. Bu da yanlış cavabdır. Doğru cavab B variantı təsirliydi. Heç bir komanda bu suala cavab verə bilmədi. İkinci sual belədir. Vurğusu son hecaya düşməyən sözlərin cərgəsi hansıdır? A. Paştalyon, mikrofon. B. Qaqauz, epilog. C. Qarabağ, naftalan. D. Pensiya, kafedra. Vaxt getdi. Buyurun. D. Pensiya, kafedra. Doğru cavab D variantıdır. Bir xal qazanırsınız, alqışlayaq onları. Dil və ədəbiyyat bölümünün sonuncu sualı belədir. Çingiz Aytmatovun Dəniz kənarı ilə qaçan Alabaş əsərinin əsas mövzusu nədir? A. Balıqçıların həyatı. B. Dəniz təsviri. C. Dəniz buxtasının tarixi. D. Heç biri. Vaxt getdi. Buyurun. D. Heç biri. Yanlış cavabdır. Buyurun. A variantı. Balıqçıların həyatı. Doğru cavabdır. İki xal qazanırsınız. Afərin dostlar, sən oxumusan bu əsəri? Bəli. Afərin sənə. Dil və ədəbiyyat bölümünün sonuna gəldik, çatdıq. İndi isə digər bölümü siz seçəcəksiniz. Diqqət monitora. Tarix. Tarix bölümü. Tarix bölümünün sualı belədir. Hun dövlətini kim idarə edirdi? A. Xan. B. İmperator. C.
Tanhu. D. Ensi. Vaxt getdi. Buyurun. C variantı Tanhu. Tanhu doğru cavabdır. Alqışlayaq. Bir xal qazanırsınız. Növbəti sual belədir. Hansı Assur hökmdarı qədim Manna dövlətinə hərbi yürüşlər etmişdi? A. Adad-Nirari. B. İkinci Sarqon. C. Aşurbanipal. D. Heç biri. Vaxt getdi. Buyurun. C. Aşurbanipal. Yanlış cavabdır. Buyurun. B. İkinci Sarqon. İkinci Sarqon doğru cavabdır. İki xal qazanırsınız. Afərin. Sonuncu sual belədir. Aralıq dənizi xalqları içərisində ilk dəfə açıq dənizə çıxan kimlər olub? A. Finikiyalılar. B. Babillər. C. Yunanlılar. D. Romalılar. Vaxt getdi. Buyurun. C. Yunanlılar. Yanlış cavabdır. Buyurun. A variantı Finikiyalılar. Afərin sizə, bir xal qazanırsınız. Doğru cavabdır. Və tarix bölümünün sualları bitdi. Sizinlə davam edirik. Diqqət monitora. Hansı bölüm? Səyyahlar. Səyyahlar bölümü. Səyyahlar bölümünün birinci sualı belədir. Azərbaycanda olmuş səyyah hansıdır? A. Afanasi Nikitin. B. Robert Pri. C. Francis Drake. D. John Cabot. Vaxt get. Vaxt getdi deyilmədən zəngi basmaq olmazdı. Buyurun. D. John Cabot. John Cabot. Cabot. Doğru cavab deyil, yanlış cavabdır. Doğru cavab isə A variantı Afanasi Nikitin idi. Bu sualı heç bir komanda cavab vermədi. İkinci sual belədir. Hansını Ptolomeyin dünya xəritəsinə aid etmək olmaz? A. Paralellər çəkilib. B. Meridianlar çəkilib. D. C. Yer kürəsinin bir hissəsi təsvir edilib. D. Yerin kürəsi tam təsvir edilib. Vaxt getdi. Buyurun. C variantı yer kürəsinin bir hissəsi təsvir edilib. Yanlış cavabdır. Buyurun. D bəndi, yer kürəsi tam təsvir edilib. Afərin sizə, bir xal qazanırsınız. Doğru cavab D variantı idi. Sonuncu sual belədir. İlk coğrafiya kitabı və xəritəsinin müəllifi kimdir? A. Aristotel. B. Strabon. C. Herodot. D. Eratosfen. Vaxt getdi. Buyurun. D. Eratosfen. Doğru cavab D variantıdır. Alqışlayaq. Bir xal qazandınız və səyyahlar bölümünün sualları bitdi. Sizinlə davam edirik. Diqqət monitora. İki bölüm qalıb. Hansı bölümü seçirsiniz? İnformatika. İnformatika bölümü. İnformatika bölümünün sualı belədir. Sistem blokun tərkib hissələri hansıdır? A. Ana plata. B. Prosesor. C. Videokart. D. Hər üçü. Vaxt getdi. Buyurun. D. Hər üçü. Doğru cavab D variantıdır. İki xal qazanırsınız. İkinci sual belədir. Kompüterdə informasiya hansı qurğuda emal olunur? A. Prosesorda. B. Yaddaşda. C. Printerdə. D. Monitorda. Vaxt getdi. Buyurun. A variantı prosesor. Doğru cavab A variantıdır. Afərin sənə. Sən deyəsən informatika dərsini çox yaxşı oxuyursan. Afərin. İnformatika bölümünün sonuncu sualı belədir. Brauzer nədir? A. Proqramlaşdırma dili. B. Kompüterin xarici qurğusu. C. Printerin texniki hissəsi. D. İnternet səhifəsinə baxış proqramı. Vaxt getdi. Buyurun. D variantı internet səhifələrinə baxış proqramı. İnternet səhifələrinə baxış proqramı. Doğru cavabdır. Alqışlayaq. Bir xal qazanırsınız və İnformatika bölümünün sualları bitdi. Yalnız oradan-buradan bölümünün sualları qaldığına görə bölüm seçimi etməyəcəyi. Amma sizin komanda bu suallara doğru cavab verərsə, 2 xal qazanacaqsınız. Siz isə doğru cavab verirsəniz, 1 xal qazanacaqsınız. Hazırsınız? Bəli. Oradan-buradan bölümünün ilk sualı belədir. Bu əşyaların hansı maqnitə yapışmır? A. Alüminium qazan. B. Dəmir mıx. C. Plastmas oyuncaq. D. Mis məftil. Vaxt getdi. Vaxt getdi deyilmədən zəngi basmaq olmazdı. Buyurun. C variantı plastmas oyuncaq. Afərin sənə, doğru cavabdır. 2 xal qazanırsınız. Növbəti sual belədir. Bu bölgələrdən hansı Qarabağa aid deyil? A. İsmayıllı. B. Ağdam. C. Laçın. D. Kəlbəcər. Vaxt getdi. Buyurun. A variantı İsmayıllı. Afərin sənə, doğru cavabdır. Sonuncu sual belədir. Məşhur Robinson Crusoe əsərində əsas qəhrəman ada yoldaşına hansı ad verir? A. Çərşənbə. B. Şənbə. C. Cümə. D. Bazar. Vaxt getdi. Buyurun.
Deyə cümə. Cümə doğru cavabdır. Afərin. Alışdıyaq, 2 xal qazanırsınız. Birinci mərhələnin sonuna gəldik, çatdıq. Bu mərhələdə 232 nömrəli tam orta məktəbin şagirdləri 9 xal. Alışdıyaq onları, gözəl nəticədir. 162 nömrəli tam orta məktəb isə 11 xal topladı. Onlar da alqışlayaq, mərhələnin qalibi 11 xalla 162 nömrəli tam orta məktəb oldu. İndi isə keçid alırıq ikinci mərhələyə. İkinci mərhələdəyik. Bu mərhələdə növbəti məktəbin şagirdləri yarışacaqlar. Buyursun, 72 nömrəli məktəb liseyin şagirdləri alqışlayaq. Xoş gəlmişsiniz qızlar, necəsiz? Rəqiblərinizi dəvət edək. 59 nömrəli məktəbin şagirdləri buyursunlar. Siz də xoş gəlmişsiniz qızlar. Yaxından tanış olaq. 72 nömrəli məktəb liseyin şagirdləri Nübar, Ləman və Elnurə. 59 nömrəli məktəbdən Gözəl, Səidə, Nəzrin. Hamınız xoş gəlmişsiniz, həyəcanlı deyilsiniz ki. Artıq şərtlərimizi bilirsiniz, vaxt getdi deyildikdən sonra zəngi basa bilərsiniz, sualları isə qarşınızdakı monitorlardan izləyəcəksiniz. Hazırsınız? Sualı səsləndirək. İnsanların ilk tanış olduğu metal hansıdır? Vaxt getdi. Buyurun. İnsanların ilk tanış olduğu metal misdir. Afərin, doğru cavabda alqışlayaq. Yarışa sizinlə başlayırıq. Diqqət monitora. Hansı bölümü seçirsiniz? Biz tarix bölümüyle. Tarix bölümü. Tarix bölümünün birinci sualı belədir. Eramızdan əvvəl 9-cu, 8-ci əsrlərdə Ön Asiyanın ən qüdrətli dövləti hansı idi? A. Midiya dövləti, B. Qədim Babil dövləti, C. Asur dövləti, D. Finikiya. Vaxt getdi. Buyurun. Asur dövləti. C variantı. Asur dövləti doğru cavabda alqışlayaq. Bir xal qazandınız. Növbəti sual belədir. Eramızdan əvvəl 3-cü minilliyin əvvəllərində meydana gələn Şummer şəhər dövlətləri hansılardı? A. Ur, Uruk, Kiş, B. Ereda, Lagas, C. Umma, Nippur, D. Hər üçü. Vaxt getdi. Buyurun. A variantı Ur, Uruk, Kiş. Yanlış cavabdır, buyurun. Doğru cavab D variantı, hər üçü. Hər üçü, bəli, doğru cavabdır. Alqışlayaq. Əslində sizin dediyiniz variant doğrudur. Amma digərlər də bura aid idi. Doğru cavab isə D variantı idi. Bir xal qazandınız. Sonuncu sual belədir. Parfiya dövlətinin əsasını kim qoyub? A. Parq qəbilələri, B. Oğuz türkləri, C. Sak tayfaları, D. Ari tayfaları. Vaxt getdi. Buyurun. Cavab A variantı Parq qəbilələri. Parq qəbilələr doğru cavabdır. Alqışlayaq. Beləliklə, tarix bölümünün sualları bitdi və sizdədir bölüm seçmə hüququ. Buyurun, diqqət monitora. Dil və ədəbiyyat. Dil və ədəbiyyat bölümü. Dil və ədəbiyyat bölümünün sualı belədir. Bu feillərdən hansı sifətdən düzəlib? A. Sənayiləş, B. Bədbinləş, C. Dilləş, D. Sözləş. Vaxt getdi. Buyurun. Burada B variantı bədbinləşdir. Doğru cavab B variantıdır. Bir xal qazanırsınız. Alqışlayaq. Növbəti sual belədir. Hansı bənddəki sözlərin heç birində səs düşümü müşahidə olunmur? A. Xoşniyyətli, səyyad, xəyyam, B. Rəssam, tənəffüs, təəssüf, C. Ədəbiyyat, riyaziyyat, səviyyə, D. Hüsnxəb, saatsaz, aşıq. Vaxt getdi. Buyurun. D variantı Hüsnxət, saatsaz, aşıq. Yanlış cavabdır. A variantı xoşniyyətli, səyyad, xəyyam. Afərin sizə, doğru cavabdır. 2 xal qazanırsınız. Sonuncu sual belədir. Çingiz Aytmatovun Dəniz kənarı ilə qaçan Alabaş əsərində hansı dənizdən bəhs edilir? A. Sarı dəniz, B. Oxot dənizi, C. Qara dəniz, D. Qırmızı dəniz. Vaxt getdi. Buyurun. Oxot dənizi. Doğru cavab B variantı da alqışlayaq. Əsəri oxumusan? Mən ədəbiyyat kitabında. Afərin, oxumusunuz, çox gözəl. Və beləliklə, dil və ədəbiyyat bölümündə sualları bitdi. Bölüm seçmə hüququ sizdədir. Diqqət monitora. Oradan buradan bölümünü seçirsiniz. Çox gözəl. Oradan buradan bölümünün suallarına keçid alaq. Oradan buradan bölümünün sualı belədir. Poç markası ilk dəfə harada buraxılıb? A.
Böyük Britaniyada, B. İraqda, C. Albaniyada, D. Yunanistanda. Vaxt getdi. Vaxt getdi, deyilmədən zəngi basmaq olmaz, buyurun. Bizdə doğru cavab A variantı, Böyük Britaniya doğru cavabdır. Alqışlayaq. Afərin, bir xal qazanırsınız. Növbəti sual belədir. Hansı bitki quraqlığa qarşı daha dözümlüdür? A. Greyfrut, B. Kaktus, C. Palma, D. Çinar. Vaxt getdi. Buyurun. B variantı kaktus. Doğru cavab B variantıdır. Alqışlayaq, iki xal qazanırsınız. Sonuncu sual belədir. Maye bərk maddələrdən fərqli olaraq A. Formasını dəyişmir, B. Formasını və həcmini dəyişir, C. Həcmini dəyişmir, D. Heç biri. Vaxt getdi. Buyurun. C. Həcmini dəyişmir. Dəyişmir maye həcmini? Yanlış cavabdır. Buyurun. Bizcə B variantı, heç biri, D variantı, heç biri. Bu da yanlış cavabdır. Doğru cavab isə B variantı formasını və həcmini dəyişir. Dostlar, bilmirdik, birlikdə öyrənmiş olduq bunda və oradan buradan bölümünün sualları artıq bitdi. Bölüm seçmə hüququ sizdədir. Buyurun, diqqət monitora. İnformatikanı seçirik. İnformatika, çox güzəl. İnformatika bölümünün ilk sualı belədir. Hansı çıxış qurğularına aiddir? A. Monitor, B. Printer, C. Plotter, D. Hər üçü. Vaxt getdi. Buyurun. D variantı hər üçü. Doğru cavab hər üçüdür. Alqışlayaq, iki xal qazanırsınız. Növbəti sual belədir. İnformasiya hansı qurğular vasitəsilə kompüterə daxil olur? A. Monitor, klaviatura, skaner, B. Skaner, klaviatura, mikrofon, C. Monitor, mouse, printer, D. Printer, klaviatura, skaner. Vaxt getdi. Vaxt getdi deyilməmişdi qızlar. Buyurun. Bizim fikrimizcə bu B variantı skaner, klaviatura, mikrofon. Doğru cavabdır. Alqışlayaq, doğru cavabdır. Sonuncu sual belədir. Bunlardan hansı yaddaş qurğusudur? A. Modem, B. CD, C. Monitor, D. Keyboard. Vaxt getdi. Buyurun. B variantı CD. Doğru cavab B variantıdır. Alqışlayaq. İnformatika bölümündə suallar bitdi. Yalnız bir bölüm qaldığına görə bölüm seçimi etməyəcəyik. Amma bu bölümə siz doğru cavab versəniz suallara 2 xal qazanacaqsınız. Siz doğru cavab versəniz 1 xal qazanacaqsınız. Aydındır? Səyyahlar bölümünün suallarına keçid alırıq. Diqqət monitora. İlk dünya səyahətini kim etmişdi? A. Xristofor Kolumb, B. Amerigo Vespucci, C. Faddei Bellingshausen, D. Fernand Magellan. Vaxt getdi. Buyurun. D variantı Fernand Magellan. Doğru cavab D variantıdır. Alqışlayaq. İki xal qazanırsınız. Növbəti sual belədir. İngiliz səyyahı James Cook Avstraliya haqqında nəyi sübut etdi? A. Materik olduğunu, B. Ad olduğunu, C. Qit olduğunu, D. Heç biri. Vaxt getdi. Vaxt getdi. Deyilməmişdi. Yenə də qaydaları pozdunuz. Buyurun. A variantı materik olduğunu. Doğru cavabdır. Alqışlayaq dostları. Sonuncu sual belədir. Yer alması adlandırılan qlobusu kim tərtib etmişdi? A. Əbu Reyhan Əlbiruni, B. Krates Maloski, C. Martin Behaim, D. Nəsrəddin Tusi. Vaxt getdi. Buyurun. A variantı Əbu Reyhan Əlbiruni. Əbu Reyhan Əlbiruni yanlış cavabdır. Buyurun. Bizim fikrimizcə bu D variantı Nəsrəddin Tusidir. Bu da yanlış cavabdır. Doğru cavab C variantı Martin Behaimdir. Heç bir komanda bu suala cavab verə bilmədi və ikinci mərhələnin sonuna gəldik çatdıq. Bu mərhələdə 59 nömrəli tam orta məktəbin şagirdləri 8 xal, alqışlayaq. 72 nömrəli məktəb liseyin şagirdləri isə 12 xal topladılar. Alqışlayaq onlarda və bu mərhələnin qalibi 12 xalla 72 nömrəli məktəb liseyin şagirdləri oldu. Biz isə keçid alırıq 3-cü mərhələyə. Artıq 3-cü mərhələdəyik. Bu mərhələdə 1-ci mərhələnin qalibləri 162 nömrəli tam orta məktəblə, 2-ci mərhələnin qalibləri 72 nömrəli məktəb liseyin şagirdləri yarışacaqlar. Uşaqlar hazırsınız? Şərtləri bilirsiniz? Elə isə sual belədir. Maddənin hansı halı töküldüyü qabın formasını alır? Vaxt getdi. Buyurun. Maye. Doğru cavab mayedir. Alqışlayaq dostları. Yarışa sizinlə başlayırıq. Diqqət monitora. Bölüm seçin.
Biz dil ədəbiyyat bölümünü seçirik. Dil və ədəbiyyat bölümü. Dil və ədəbiyyat bölümünün sualı belədir. Qaydış növ feillərdən hansını məşğul növdə işlətmək olmaz? A. Atılmaq. B. Çəkilmək. C. Qızınmaq. D. Daranmaq. Vaxt getdi. Buyurun. Bizim fikrimizcə bu C variantı. Qızınmaq. Doğru cavabdır. Alqışlayaq dostları. Növbəti sual belədir. Hansı sözdə isə hissəci, idi hissəciyinin üzərinə artırılıb? A. Aldıqsa. B. Dedisə. C. İstəyirsə. D. Gələcəkdinsə. Vaxt getdi. Buyurun. B. Bəndi. Dedisə. Dedisə. Yanlış cavabdır. Buyurun. Bizim fikrimizcə bu D variantı gələcəkdinsə. Gələcəkdinsə. Doğru cavabdır. Alqışlayaq. Sonuncu sual belədir. Qutad qubilik səadət gətirən elm poeması hansı şeirlə başlayır? A. Tanrıya xitab. B. Tanrıya salam. C. Hökümdara salam. D. Hökümdara xitab. Vaxt getdi. Buyurun. C variantı hökümdara salam. Yanlış. Buyurun. A variantı Tanrıya kitab. Tanrıya xitab. Bəli, doğru cavabdır. Alqışlayaq. Dil və ədəbiyyat bölümünün sualları bitdi. Sizinlə davam edirik. Diqqət monitora. Bölüm seçin. Hansı bölüm? Biz tarixlə davam edirik. Tarixlə davam edirsiniz. Tarix bölümünün birinci sualı belədir. Midiya hansı hökümdarın dövründə Ön Asiyanın qüdrətli dövlətinə çevrilmişdi? A. Aşerinin. B. Astiaqın. C. Kiaksarın. D. Kaştartinin. Vaxt getdi. Buyurun. Bizim fikrimizcə bu C variantı Kiaksarın. Kiaksarın dövründə. Afərin, alqışlayaq. Bir xal qazandınız. Növbəti sual belədir. İkinci Kirin hakimiyyəti dövründə Əhəmənlər hansı əraziləri tutdu? A. Midyanın bütün ərazilərini. B. Kiçik Asiyada Lidiyanı. C. Misirədək bütün ölkələri. D. Hər üçü. Vaxt getdi. Buyurun. Bizim fikrimizcə bu C variantı Misirədək bütün ölkələri. Yanlış cavabdır. Buyurun. Bizim fikrimizcə bu D variantı hər üçü. Bəli, doğru cavab D variantıdır. Sizin variantınız doğru olsa da, amma ən doğru cavab D variantı idi və siz 2 xal qazandınız. Sonuncu sual belədir. Azərbaycanda Astur mədəniyyətinə harda rast gəlinir? A. Naxçıvanda, Qarabağda. B. Lənkəranda. C. Şəki, Zakatalada. D. Hər üçündə. Vaxt getdi. Siz vaxt getdi deyilmədən zəngi bastınız. Buyurun. A variantı Naxçıvanda, Qarabağda. Doğru cavab A variantıdır. Alqışlayaq. Bir xal qazanırsınız. Tarix bölümünün sualları bitdi. Sizinlə davam edirik. Diqqət monitora. İnformatika bölümünü seçirik. İnformatika, çox gözəl. İnformatika bölümünün ilk sualı belədir. Paint grafik redaktorunda bu funksiyaların hansı yoxdur? A. Səs effektlərinin ifadəsi. B. Obyektin böyüdülməsi. C. Figurların istifadəsi. D. Fərqli rənglərdən istifadə. Vaxt getdi. Buyurun. Bizim fikrimizə doğru cavab səs effektlərinin ifadəsidir. Doğru cavab A variantı. Alqışlayaq dostları. Növbəti sual belədir. Mətn redaktorunda köçürmə əməliyyatı nədən sonra mümkündür? A. Fayl silindikdən. B. Mətn fraqmenti qeyd edildikdən. C. Fayl yaddaşa göndərildikdən. D. Kursorun göstəricisi təyin edildikdən. Vaxt getdi. Buyurun. Bizim fikrimizcə bu cavab B variantı mətn fraqmenti qeyd edildikdən. Afərin, doğru cavabda alqışlayaq. Sonuncu sual belədir. Tətbiqi proqram icra olunan zaman harda yerləşdirilir? A. Sərt diskdə. B. Video yaddaşda. C. Əməliyyat yaddaşında. D. Daimi yaddaşda. Vaxt getdi. Buyurun. Daimi yaddaşda. Daimi yaddaşda. Yanlışdır. Buyurun. C. Əməliyyat yaddaşında. Doğru cavab C variantıda. Afərin, alqışlayaq. Afərin dostlar. İnformatika bölümündə sualları bitdi. Keçi dalırıq. Növbəti bölümə. Buyurun. Diqqət monitora. Oradan buradan bölümünün sualı belədir. Azərbaycanda cəmiyyətin həyatını tənzimləyən hüquqi sənədlər hansıdır? A. Vergi məcəlləsi. B. Mülki məcəllə. C. Əmək məcəlləsi. D. Hər üçü. Vaxt getdi. Buyurun. Bizim fikrimizcə bu D variantı hər üçü. Doğru cavab hər üçüdür. Alqışlayaq.
Növbəti sual belədir. Müalicəvi bitki olan zəncirotunun bitmədiyi yeganə qitə hansıdır? A. Antarktida, B. Afrika, C. Avstraliya, D. Asiya. Vaxt getdi. Buyurun. Bizim fikrimizcə bu A variantı Antarktida. Doğru cavab A variantıdır. Alqışlayaq. Sonuncu sual. Belədir, bu sözlərdən hansının notariusa adiyyatı yoxdur? A. Katib, B. Sənəd, C. İdarə, D. Məktəb. Vaxt getdi. Vaxt getdi deyilməliydi. Buyurun. B variantı məktəb. Doğru cavab D variantıdır. Alqışlayaq. Yalnız səyyahlar bölümü qaldığına görə bölüm seçimi etmirik. Səyyahlar bölümünün ilk sualı belədir. Əbu Reyhan Əl-Biruni ilk dəfə yerin kiçildilmiş modeli Globsu nədən düzətmişdi? A. Taxtadan, B. Gildən, C. Gipsdən, D. Qumdan. Vaxt getdi. Buyurun. Doğru cavab B. Gildən. Doğru cavab B variantı da alqışlayaq. İkinci sual belədir. Amerikanı kəşf edən səyyah kimdir? A. Fernan Magellan, B. Amerigo Vespucci, C. Leif Erikson, D. Christopher Columb. Vaxt getdi. Buyurun. Amerigo Vespucci, B Yalnız variantı. Yalnız cavabdır. D variantı Christopher Columb. Columb doğru cavabdır. Aferin. Sonuncu sual belədir. Qədim səyyahların üstünlük verdiyi nəqliyyat vasitəsi hansıdır? A. Gəmi, B. Təyyarə, C. Avtomobil, D. Velosiped. Vaxt getdi. Buyurun. A variantı gəmi. Doğru cavab gəmidir. Evet dostlar, üçüncü mərhələ bitdi. Dostlar, çox maraqlıdır ki, hələ bugünə qədər bizim verilişimizdə belə bir şey olmamışdı ki, komandalar arasında bu qədər xal fərqi olsun. Amma bunu da yaşadıq, bu da oldu. Belə ki, 162 nömrəli tam orta məktəb cəmi 2 xal topladı. Yenə də gəlin onları alqışlayaq. 72 nömrəli məktəb lisə isə 23 xal topladı. Bəli, aferin dostlar və siz final mərhələsinə keçid alırsınız. Artıq final mərhələsindəyik. Bu mərhələdə 72 nömrəli məktəb liseyin şagirdləri tək-tək yarışacaq. Qızlar, həyəcanlı deyilsiniz ki? Yox, həyəcanlısınız təbii ki. Həll edici mərhələdir. Biz bu mərhələdən sonra günün hazır cavablarının hazır cavabını müəyyən etmiş olacaq. Ona görə də həyəcanınız başa düşüləndi. Nübar, birinci səninlə başlayırıq. Hazırsan? Bəli. Özünü hazır hiss eləyirsən? Bəli. Qaydalarla səni tanış edin. Bir dəqiqə vaxtım var və heç bir sualın cavab variantı yoxdur. Sualı səsləndirəcəyik, sən cavab verəcəksən. Əgər cavabı bilməsən, onda pas de, növbəti suala keçək. Aydındır? Bəli. Düşünə də bilərsən təbii ki. Hazırsan? Bəli. Elə isə vaxt getdi. İlk dəfə təyyarə nədən düzəldilib? İlk dəfə təyyarə taxtadan. Doğrudur. Bataqlıqdan yanacağın hansı növü çıxarılır? Neft, qaz. Torf. Yanlış cavabdır. Fərqli temperatur mərkəzi arasında əmələ gələn hava axını nədir? Təzyiq. Külək. Yanlış cavabdır. Azərbaycan ədəbiyyatında məsnəvi janrında ilk dəfə kim yazıb? Pas. Xaqani Şirvani. Sonu 3 rəqəmi ilə bitən ədədlər 3-ə bölünür? Bəli. Xeyr, bölünmür. Elm tükənməz bir tamamla. Elm tükənməz bir xəzinədir. Doğrudur. Ombudsman kimdir? Ombudsman xalqın, xalqın hüquqlarını qoruyan şəxs. Doğru cavab kimi qəbul edə bilərik. İnsan hüquqları üzrə müvəkkil. Dolunu vermişəm, boş qazanmışam. Kim deyər gətirir xeyir qocalıq? Bəxtiyar Vahabzadənin hansı şeirindəndir? Pas. Qocalar şeirindən. Vaxt bitdi. Biz suala keçid ala bilmədik. Nübar, sən 8 sualdan 3-ünə doğru cavab verdin. Alqışlayaq Nübarı. Ləman, səninlə davam edirik. Eyni şərtlər sənə də aiddir. Bir dəqiqə vaxtın var. Suala cavab verə bilməsən, pasdin növbəti suala keçək. Hazırsan? Bir dəqiqə vaxtın getdi. Tornado nədir? Tornado, küləklərin bir yerdə toplaşması. Hava axını. Doğru cavab kimi qəbul edə bilərik. Elmin qədir nöqtə hər şeydən qiymətlidir. Nə? Tamamla. Elmin qədir nöqtələr hər şeydən qiymətlidir. Pas. Pas deyirsən, elmin qədir qiyməti hər şeydən qiymətlidir. Musiqidə ən yüksək qadın səsi necə adlanır? Pas.
bas dedin, soprano. Ziyadə sözünün mənası nədir? Ziyadə? Bəli. Pas. Ziyadə sözünün mənası artıq deməkdir. Əsl adı Abdullah Axund Mustafa oğlu Talıbzadə olan şair kimdir? Bir də təkrarlaya bilərsiniz. Əsl adı Abdullah Axund Mustafa oğlu Talıbzadə olan şair kimdir? Köməkli edə bilərəm uşaqlar üçün də şeirləri yazıb. Bizə əbəsabər. Xeyr, Abdullah şair. Vaxt bitdi. Ləman, çox təəssüf, sən 5 sualdan cəmi birinə doğru cavab verdin. Yəqin ki, çox həyəcanlısan, ona görə də suallarımızı səsləndirə, cavablandıra bilmədin daha doğrusu. Amma yenə də gəlin Ləmanı alqışlayaq. Elnur, sənlə davam edirik. Hazırsan? İki yoldaşını izlədin. İndi sən elə eləməlisən ki, daha çox suala cavab verəsən ki, günün hazır cavabı adını qazanasan. Hazırsan? Başlayaq. Bir dəqiqə vaxtım var. Vaxt getdi. Qasırğa nədir? Qasırğa küləklərin əmələ getirdiyi şiddətli. Aha, şiddətli külək. Afərin, doğrudur. Eskimosların yaşadığı ev necə adlanır? İqlu. Doğrudur. Sonu cüt rəqəmlərlə bitən ədədlər ikiyə bölünür. Bəli. Doğrudur. Bakıdakı uşaq teatrı kimi, kimin adını daşıyır? Hacı Zeynalabdin Tağıyev. Abdullah Şaiqin. Elm qılıncdan tamamla. İtidir. Kəsərlidir, doğrudur. Səslə və sözsüz ifadə olunan musiqi əsəri necə adlanır? Melodiya. Vokalist. Doğru cavab deyir. İtalyan dilindən qızıl alma kimi tərcümə olunan tərəvəz hansıdır? Pas. Pomidor. Azərbaycanda bilik günü nə vaxtdır? 15 sentyabr. 15 sentyabr doğrudur. Konstitusiyamızda neçə cəmiyyətin əsas özəyi adlandırılır? Pas. Nə cəmiyyətin əsas özəyi adlandırılır? Pas. Ailə. Ailə cəmiyyətin özəyi adlandırılır. Elnurə, vaxt bitdi və sən 9 sualdan 5-inə doğru cavab verdin. Alqışlayaq Elnurəni. Buyur yanıma, əməkdaşlarımızdan xahiş edək. Elnurənin hədiyyəsini gətirsinlər. Çox sağ olun, minnətdarı. Elnurə, sənə məktəbinin lüğəti kitabını hədiyə edirik. Dostlar, siz də bax, bu hədiyəni bizdən qazanmaq istəyirsinizsə, verilişimizə müraciət edə bilərsiniz. Təbii ki, hazır cavabların hazır cavabı adını qazanmaq lazımdır ki, o adı da bugün Elnurə qazandı. Çox sağ olun, minnətdarı. Buyur, keç yerinə. Biz isə bir verilişimizin də beləcə sonuna gəldik, çatdıq. Əvvəla hər birinizə təşəkkür edirik. Minnətdarıq ki, gəldiniz, verilişimizdə iştirak etdiniz. Əgər siz də gəlib verilişimizdə iştirak etmək istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Biz isə bugünlük sizinlə sağollaşırıq. Hələlik!